bil ki, yoldaşım dayısı onun qaynatası, qaynı yanımda idi. Dedim ki, salatınla məni öldürün, gedin atam anamı tanış, deyin ki, ermənilərinə düşmüşdü də, biz öldürmüşdü. Oğlan dedi ki, yox. Oğlanın qabanda diz çöktüm ki, bizi öldürmüş, ermənilərinə çöktüm. Oğlan bizi öldürmədi. Neysə, biz gəldik. Biz bir gecəni meşədə qaldıq. Bir gecəni meşədə qalanda, səhər açılanda dedilər ki, yox, uşağın səsini kəs. Gördük ki, səs gələn tərəfə uşaq, mən uşaq salatını boğdum, bağladım. İstədim qoymuş olun demə, toy demiş yox, onların salatını qoydu. Əlimlə. Oldum. Uşaq qaraldı, boşalanda. Mariyanla dedim ki, yox, bunu şəllə kürəyimə. Sonra bu ondan sonra flaşım vardı. Flaşımı belə qatladım. Belə qatladım ki, ayaqlarına soyuq olmaz, ayaqlar aç. Soyuq olmaz, yenə ürəyim. O vaxtı biz əsirlikdə olanda o Mahir ana deyir ki, məni sirkələdi ki, dur, salatın yaşayır. Salatın yaşayır, elə bir ki, dünya başıma fırlandı. Bilirsən, döşüydüm, gördüm ki, az-az əmir. Elə bir ki, həyat, ermənilər məni ana qatil elədi. Amma Allah-u Teala məni bala qatil eləmədi. İndi bir gözü görmüyor.